Xalq fərqli bir yol istəyir. Onlar təhlükəsizlik istəyirlər, onlar güc istəyirlər, zəiflik yox. Bunu İsrailin sabiq baş naziri Benyamin Netanyahunun dönüş nitqiadlandırmaq olar. Bu çıxışı nöbədən kənar parlament seçkilərinin ilkin nəticələrinin məlum olmasından dərhal sonra edən Netanyahu çox böyük qələbənin astanasında olduqlarını bildirib. Exit polluların nəticələrinə əsasən seçkidə Eks hökumət başçısının lideri olduğu sağ blok ön đədir. Netanyahu'nun mühafizəkar Likud partiyası və onun dini və ifrad sağçı müttəfiqləri Knessetdə 62 yer qazana və hökumət koalisiyasını formalaşdıra bilər. Onun əsas rəqibi olan hazırkı hökumət başçısı Yair Lapid və onun mərkəzçi blokunun isə 54 mandat əldə edəcəyi proqnozlaşdırılır. Lapet'i hesablamaya qədər gözləyəcəklərini bildirib. Son zərf hesablanana qədər heçnə bitməyib və bağlanmayıb. Son məlumatları səbrinə gözləyirik, səbrimiz olmasa belə. Vətəndaşlar da fərqli düşüncədədir. Mən nəticələrdən məmnunam. Ümid edirəm ki, 4 il ərzində güclü hökumətimiz ola bilər. Şəxsən mən ilkudu bəyənmirəm, amma bu demokratiyadır. Ekspertlər hesab edir ki, ilkin nəticələr İsrail elektoratında sağa doğru dəyişmənin davam etdiyinə, Fələstinlilərlə sülhə olan ümidlərin azalacağına və Bayden administrasiyası ilə gərginliyin artacağına işarə edir. Hələlik isə Netanyahu səsvermənin rəsmi nəticələrini gözləməli olacaq. Ölkə prezidenti də yalnız bundan sonra yeni hökumətin formalaşdırılması üçün mandat verəcək.